Qabın içini yağladım. İndi keçin xəmiri qoyum. Baxın nə gözəl xəmirdir, görürsüz qızlar. Şən xəmirdir. Elə qəşəng ki, istəyir lavaşla eləsin, amma mən ömrümdə lavaş eləməmişim. Mənim belə gözəl xəmirim varsa, niyə lavaşla eləyim ki? Mən xəmirlə eləyirəm. Çox da gözəl alınır. Sayfamda paylaşmışam, hamı görüb. Qəşəng qoyuram. Çox gözəl alınır. Dəfələrlə də reseptini də paylaşmışam. Bunu da qabaqcadan eləmişdim. Bunu da belə ortaya, görürsünüz, hər şeyi boldu. Düyünü də belə çeyirəm. Belə. Bunu dəfələrlə çəkmişəm. Prosto həvəsim var öz işimə, ona görə çəkirəm siz üçün. Zəfəranın da verdi. Sonra belə. Örtürəm, gedir. İçini də belə eləyirəm. Belə. Hazırdır. İndi yağ tökərəm bura. Durdu yağı, görsün necə bu oldu. Az elə paliqana. Hələlik paliqa qoyuram. Elə ki, görürəm. Pişməyə başlayır ucaq. Paliqanı götürürəm. Yəni, paliqa birincidən niyə qoyursam, bilməyənlər üçün. Çünki xəmirin üstü bişər, pis olar da elə. Ona görə paliqanı qoyursam, elə ki, görürsən, ucu bişir, belə-belə büji-büji-büji eləyir. Fisə, hazırdır. İndi bu gedir duxovkaya 200 dərəcədə bişməyə.